Portaqalın ürək-damar sisteminə faydası sübut olunub. Mütəxəssislər əsas təsirinin C vitaminilə əlaqəli olduğunu bildirir. Bu vitamin konsentrasiyası orqanizmin gündəlik normasını ödəyə bilir. Cəmi 100 qram portağal südqalıq normanın yarısını ödüyür. Ona görə ürək-damar sisteminin sağlamlığı yaxşılaşır. O damarların elastikliyini, divar möhkəmliyini təmin edir. Portağal həm də lif mənbəədir. Lipid mübadiləsini tənzimləyir. Nəticədə damarlarda yağ və xolesterinin yığılmasının baş salınır. Ətirli portağal yemək ateroskleroz və infarktın qarşısını alır. Əlavə olaraq portağal qanı durulaşdırır. Amma bu meyvənin qadağan olduğu insanlar da var. Mədə turşuluğu və allergiyası olanlar portağal istifadə etməməlidir.